Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Xarici İşlər Nazirliyi noyabrın 30-da Ermənistan-Azərbaycan sərhədində delimitasiya komissiyasının iclasının keçiriləcəyini təsdiqləyib. Biqaz xəbər verir ki, Xarici İşlər Nazirliyinin bu məsələ ilə bağlı yaydığı məlumatda deyilir. Əldə olunan razılaşmaya əsasən noyabrın 30-da Azərbaycanla Ermənistan arasında sərhəd bölgəsində Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın növbəti 5-ci iclası keçiriləcək. Xatırladaq ki, Ermənistan Xarici İşlər Nazirliyi noyabrın 30-u delimitasiya komitəsinin görüşünün keçiriləcəyi barədə məlumat yaymışdı.